alanlarına karşı şahsi son mesajlar yazdı. Akademiya sahibinden elmi faaliyete hiç bırakacak olmayan beyanatlar geldi. Kenarlaştırın diyor. Sağınız bekler Mustafa. Bu ülkenin bir prezidenti var. Tamam bey, esas maksadı neydi bak bugün burada? Ben alimlere çağrış ederim. Toplantı elasınlar ve Ramiz Bey temiz tebasını koysunlar. O sakin ol. Elimler akademisinin galakim istifade ediyor. Devlete karşı çıkıyor. Devletin kanunlarına karşı çıkıyor. Ve onun kimliğe bir mesajlar yaşadı. Akademiye sahip olan elini faaliyete hiç buna aidat olmayan beyanatlar geliyor. Sağlı. Sen Allah'ın Lan ve esas talebiniz neydi? Alimler şey. Toplansınlar ve Ramiz Mehdi'yi tepeye göndersinler. İmkan vermesinler ki onların adından, onların saytından, onların işlediği elm müessesinden öz məqsədləri için Ramiz Mehdi'yi istifade eləsin. Bugün Milli Elmlər Akademiyası özünün qalasına çevrilmiş ve oradan dövlətə bəyanatlar veren, dövlətə meydan oxuyan Ramiz Mehdi'yi bugünə qədər bu xalqa etdiklərinin cavabını vermək əvəzinə təzədən dünən yenə meydan oxuyur. Ve mən tələb eləyirəm. Bütün alimler bu vəziyyətdə olmağının günahkarı Ramiz Mehdiyevi bilməli və 3 gün bundan öncə öz alim həmkarları İdris Abbasov koronavirustan həyat yoldaşından bir yerdə evdə can verərkən ona sahib çıxmayan Ramiz Mehdiyevin istifasını qoymalıdır və onu istifaya göndərməlidir. Bu alimlərin missiyasıdır. Ram bəy, əsas tələbiniz neydi? Alimler toplansınlar ve Ramiz Mehdiyevi istifaya göndersinler. İmkan vermesinler ki onların adından, onların saytından, onların işlediği elm müessesinden öz məqsədleri için Ramiz Mehdiyevi istifade eləsin. Bugün Milli Elmlər Akademiyası özünün qalasına çevrilmiş ve oradan dövlətə bəyanatlar veren, dövlətə meydan oxuyan Ramiz Mehdiyev bugünə qədər bu xalqa etdiklərinin cavabını vermək əvəzinə təzədən dünən yenə meydan oxuyur. Ve mən tələb eləyirəm, bütün alimler bu vəziyyətdə olmağının günahkarı Ramiz Mehdiyevi bilməli. Ve 3 gün bundan önce öz alim hemkarları İdris Abbasov koronavirustan hayat yoldaşından bir yerde evde can verirken ona sahip çıkmayan Ramiz Mehdiyevin istifasını koymalı ve onu istifaya göndermelidir. Bu alimlerin misyasıdır. Bir dəqiqə bunu saxlaya bilərsən. Saxla görsən. Çəkiş aparanları yığışdırmaq sizin işiniz deyil, işinizlə məşğul olun. Alimler gözləməməlidir ki, kimsə Ramiz Mehdiyevi istifaya göndərsin. Özləri təşəbbüslə çıxış eləməlidirlər və necə ki, akademiyanın prezidenti olması barəsində qərar veriblər, bu günlərdə qərarını geri oxumalıdır. Çünki bu ölkənin qanunlarını qoruyan, bu ölkənin gəncliyini qoruyan, bu ölkənin gələcəyi üçün çalışan həmin alimlərin qarşısında məhz Ramiz Mehdiyevilləri durur. Onların bu qədər təqaüd almasının səbəbkarı Elm və Təhsil Komissiyasının rəhbəri olan Ramiz Mehdiyev olubdur. Və bugün dövlətə meydan oxuyur. Hansı saytdan? Alimlər üçün nəzərdə tutulan saytdan. Elm saytından öz məqsədləri üçün istifadə edə bilməz. Bugün bu binadan öz məqsədləri üçün Ramiz Mehdiyev istifadə edib ölkə prezidentinə meydan oxuya bilməz. Bu ölkənin bir prezidenti var. Mən plakatımda da yazdığım kimi. Heç kim nə o Sergey Bakıya gəlib Rusiyanın müdafiə nazirinə, nə başqa ölkəyə güvənib Azərbaycan dövlətinə meydan oxuya bilməz.
bu ölkənin vətəndaşları, bu xalq bu ölkəni heç kimə verəsdə öl, Rusiya heç verəsdə öl. Heç kim Rusiyaya güvənib bu ölkəyə meydan oxuya bilməz. Zəhmət olmasa toplaşmıyor. Zəhmət deyəcə toplaşmıyor. Sağ olun. Heç kim heç bir dövlətə güvənib Azərbaycana meydan oxumasın. Əlqolan danışma mənə. Əlqolan danışma mənə. Sağlamıram. Belə dostlar, bugün Ramin Hacıva Avropa Azərbaycan Hərəkatının sədri Milli Elmlər Akademiyasının qarşısında etiraz aksiyası keçirdi.